Salam. Değerli dostlar, her vaxtınız xeyir olsun. Növbəti veriliş yenə də koronavirus və yaxud COVID-19 ile bağlıdır ki, sizinle bu akşam çalışacağız ki, doktorların vasitəsilə yeni bilgiler və ümumiyyətlə bu barədə sizə geniş bir fikir söyləsinlər. Mövzumuz koronavirus epidemiyası. Cəmiyyətdə onun psixi təsiri və yaxud psixoloji təsiri nədən ibarətdir? Və bu mövzu ilə bağlı dünyanın müxtəlif ölkələrindən qonaqlarımız var, doktor qonaqlarımız. Norveçdən doktor Simin Səbri psixiatr və eləcə də Azərbaycandan doktor Mərziyə Məmmədova nevroloqdur. Michigan əyalətindən doktor Manaf Səid nevroloq və eləcə də Baltimore, Maryland'dan doktor Həsən İmanlı. Və beləliklə də bu bizim doktor soydaşlarımız bu akşam geniş və ətraflı sizlərə söhbət edəcəklər. Ona görə də mən istərdim ki, çox yubatmadan beləliklə də qonaqları təqdim edim və hər kəsi, bütün doktorları salamlayıram. Beləliklə də doktor Manaf, sizdən başlayaq. Buyurun lütfən, söz sizdədir. Mən salam deyirəm. Məxsusən Simin xanıma ki, Döşü Simin bu qəbul edibdi, bu bərnamədə şişət edibdi. Bir də xanım Döşü Mərziyə Bakıdan və ayrı dostumuz da ki, Baltimore'dan. Bugünün söhbəti olacaqdır koronavirusa. Mən əlbəttə bəzi əksilər, şəkillər çəkmişəm. Mən tez-tez bunları qurtaracağım ki, növbət yetişsin Simin xanıma. Bu həmən bu, bunu görsənir ya görsənmir, buna koronavirus deyirik. Koronavirus gecə quşundan olur. Gecə quşundan da deyirlər ki, sirayət olubdur, sirayət eləyibdir. Bu cür bir heyvan pangolis deyirlər. Ondan da ki insana sirayət edibdir. Yəni bu koronavirus ki varımızdır. Çox cürəsi vardı. Mümkün de 200 cürəsi vardı. Bu gecə quşunda olur. Vəli onları o qədər xəstə eləmir. Vəli vəxti ki insana gedir, insana bu xəstəliği verir. Yəni bu məsələ bu cürdür ki, bu virus mümkündür məndə bir dənə virus olan mənə xətəri olmaya, vəli o virus məsələn mümkündür ayrı bir şəxsə, ayrı hətta ayrı insanlara da xətəri ola bilər. Misal üçün deyim ki, o zaman ki Avropadan gəlmişlər Amerikaya əvvəl zamanda burada Amerikan Indian deyərik, onlar ki var idi. Bunlar misyonerlər var idi. Bunların getmişlər bunların dinlərin əvəzləsinlər ya din versinlər onlara. Təqribən 95% adamlar dünyasını itirmişdi. Və xatir ki, o viruslar ki, bunlarda var idi, onlara getmişdi. Onlar eləyə bilməmişdi bədənlərində. Difa yoxdur ki, bunları, bu virusları ya mikrobları öldürsün. Ya məsələn, adamlardan ki Oqanda da olubdu, getmişler Oqandaya, orada bir meymunlar var idi, o viruslar adamlardan gedib meymunlara, çoxlu meymun olmuş, ölmüşdü. Yani bu virus yani vardı, ha, yani adamlarda, heyvanlarda, ondan sonra bazılar deyil, avaşlarda. Nesine sual gelibdi, ben o sualları test edeyim ki, çok vaxt tutmuyorum, ki bir virusa rahat için danıştık. Ondan sonra əlamətləri nə mənə ola bilər? Əlamətlərindən biri baş ağrıdır. Baş ağrılar da çox çətin baş ağrıdır. Ondan sonra təbdir, xəstəlikdir, bədən ağrısıdır. Bir də quru öskürmə. Ondan sonra sualların da biri buyurdu ki, bu nə cür pəxş olur? Bu adam ki danışır, ya askırır, ya öskürür. Ondan gəlir eşiyə, o adam ki xəstədir. Ya elə qabağında olsan düz gəlir adamın özünə,
burun təvəssülü, burundan ya ağızdan ya qulaqdan ya gözdən ya ki bir yerə düşür, o yana belə düşür. Adamı əlin vurur, əlini sonra ağzına çəkir, burnuna, gözünə, oradan adama dolur. Adama o sirayət edir, yəni o bir adama gedir. Ondan sonra suallardan biri də ki budur. Bu nə qədir? Eşikdə diri qala bilər. Yəni bu mümkündür 3 saatdan ta 3 günə kimi ola bilər. Bəzən deyə çox deyirlər, bəzən də ondan da az deyirlər. Təqribən 3 saat ta 3 günə kimi. Ondan sonra biz nə edirik bu adları? Bunlar ki çox adamlar bilirlər. Birinci odur ki, əlimizi gəlir yuvaq sabrla, təbən 20 saniyə azı sabı, bir də ki, su, əgər ilıq su olsa, lap yaxcı. Ondan sonra aysırla olaq, eləyə bilsin, məsələn, evdə qalaq. Ondan sonra fasiləmiz olaq, o bir salamlardan ki, təqribən 2 metr o bir salamdan fasiləmiz olaq, eşi, əgər çöldə olsaq. Ondan sonra mən əgər niyaran olan bu xəstəlikdən ya yox, mən fikirəm hamımız gələr müqayyət olaq. Yəni xəstəlik uşaq da tuta bilər, qoca da tuta bilər. Bəli, uşaqlarda 10 yaşdan aşağıya indiyə kimi bir xətər olmayıbdır. Fəqət 2 nəfər də dillə olub da, onların da bir ayrı məsələləri vardı. Bəli, 10 yaşdan getdi ta 60-a kimi təqribən 2% ola bilər. 60'dan 70'e 4%, 70'dan 80'da 8%, 80'dan yukarı 14%. Bu təqribi bir şeydir. Ondan sonra ayrı suallardan antibiotik yani dava ola bilər ki bunu qabağını alsın? Ya yoxdur. Hənuz indiyə kimi yoxdur. Aya bir adam tutsa dava vardı verə bilirlik, o da yoxdur. Bəli burada o malariya davalarından bəzi adamlar işlədiblər. Bir də infectious disease specialist mütəxəssisi də işlədibdir, o deyir ki, yaxçı olubdur. Bəli, o yaxçı olmağa məlumdur ki, özü yaxçı olacaqdır ya dava ilə. O da çətindir o demək. Aya vaksin vardır, yoxdur. Vaksindəki yoxdur, hənuz mümkündür 6 ay, 12 ay, bəlkə inşallah bəzi adamlar deyirlər ki, şahid 3 ay, 4 ay da çıxar. Bu da ki, məlumdur. Ondan sonra bu deyin ya, məsələn, mask vuraq ya vurmayaq. Əlbəttə, dedik, aysır olmaqdır, evdə qalmaqdır, əl yumaqdır, onlar bir şey. Ondan sonra maske gəl, vursaq gələ, çox adam bura ki, o xəstəliqə dolubdur, xəstəliqi vardır, ona o hamıda yaxçıdır ki, o da vursun. Bəli, istəsək ki, maske vuraq gələ, hamı vuraq maskeları, neçə cürə maskeları vardır ki, mən gətmişəm burada. Biri bu döktürlər üçündür, neçələr üçündür ki, tədadı azdır, tapılmır. Onlar gələk verək, məndə 3 dənə vardı, birini saxlamışam burada özümə, ondan sonra ikisini də vermişəm, onlar ki, gələk xəstələrdə işləyirlər xəstələrini. Ondan sonra ayrı, sırcikallat deyirlər bunlara. Mən bunu bir nəfər də gördüm, Facebookda vurmuşdu. Əvvəl ki, məsələn, bu gələk üstə olab, burnu tuta, belə beləsi vurmuşdu. Yəni, bunu gələk də düzgün burası, ondan sonra, beləsə. Məsələn, bu da vardı. Ondan sonra göz üçündə bu şey vura bilərsiniz, vətişi gəlsin, adamların içində mümkün yaxınlaşsın bir şey yaxsın adam gözünə. Ondan sonra da o eləmə olar ki, bunları da təmizləyəsiniz, telefonunuzu, ondan sonra kompüterinizi, o şeylər. Ondan sonra da ayrı suallardan aha, bir nəfər tutsa, nə qədər çəkər ki, məsələn, fərz edir ki, mən bir nəfər koronavirusu vardı, ondan virusu tutsam, nə qədər çəkər ki, adam bilinsin, bir gündən ta 14 günə kimi deyirlər. Ondan sonra ki, yaxçı olandan sonra nə qədər çəkər ki, məndən gəlsin bir ayrıdama, o da neçə gündən ta 14 günə, şahid bəzimlə deyirlər, biraz çox. Bundan sonra suallardan ki, var da soruşublar. Aha, bir də suallarda budur ki, indi misal üçün deyək ki, məşrub gəlibdir, ya məsələn, bir şeylər gəlibdir, cəhəbədə bir şey gətiribdir, məsələn, postisi. Onu neynə bax? Onu deyirlər ki, bu cür qoyasın eşitə qala,
geçici yapıyorsunuz garaja, ondan sonra çişinden sonra atarsınız. Ya evden eşyan için bir ibadet alırsınız, getirirsiniz, ya da bir nefer getirerek o eşya size gelsin, onu götürür sonrası, o meyveleri yuvabilirsiniz, yaxşı olur. Bu suallardır ki, təkmən gelmişti, burada soruşurlar ya, ondan, Təbrizdən ya Bakıdan ki soruşurlar, bunlar suallardır ki, mən yazmıştım ki, sizə istedim. Sağ olun doktor, çok teşekkür ederim. Simi Hanım, məmnuniyyətlə bu bildiyiniz kimi koronavirus bir qədər həm də psixoloji baxımından bir panik yaradı cəmiyyətdə, hər halda bir mənfi təsiri var. Bu barədə sizdən eşitmək istərdik ki, bunun üçün təxminən hansı məsləhətlər görərdiniz, insanlar nə etməlidir? Buyurun lütfən. Sağ olun Cavad bəy. Birinci bütün əməkdaşlar, qonaqları və soydaşları təbrik edirəm. Çox gözəl vaxtlarını ayrışdırıb, çox həqiqətən dəyərli bir işdir Cavad bəy. Sizin də bu işiniz üçün bütün dinlərdə indi informasiya verilir. Bütün dünyaya nə yazıq ki, həm Azərbaycan türkçəsində və qismən də Anadolu türkçəsində, özəlliklə Azərbaycan türkçəsində mən çox az rast gəlirəm bu informativ ya informasiya verici məlumata. Ona görə əməkdaşları və əziz doktor Mərziyə xanım, doktor Əmani və doktor Seyid Ərəbi də mən də çox təşəkkür edirəm. Məmnuniyyətlə mən də xidmət istəyirəm. Təbii ki, virus, viroloqlar, immunoloqların işidir ki, bunun haqqında özəllikləri haqqında danışsınlar, özlərini ifadə etsinlər və ola bilsin mən psixiatr kimin ya o biri əməkdaşlarım nevroloq ya başqa ixtisaslarla bizim də məlumatımız ola bilər ki, ümumi həkim oluruq, sonra ixtisaslaşırıq. O həddə qədər varımızdır, amma çox ixtisaslaşmış, özəlliklə bu tanınmamış yeni virus haqqında mən çox istəyərdim ki, vətəndaşlar türkçə məlumatı Dünya Səhiyyə Təşkilatından axtarsınlar mütləq. İndi Google kimi imkanlar var, olan ki, ingilisələri ya başqa dilləri yaxşılar üçün bunlar 3-4 beynəlxalq dildə yayırlar, mürəttəb yayırlar, saytlarına girməkdə heç problem yoxdur. Mən özüm tez-tez girirəm, istifadə edirəm ən son xəbərlər və bundan istifadə eləsinlər, tərcümə eləsinlər, istifadə eləsinlər ya biz sizin kimi dəyərli proqram hazırlayanların vasitəsilə eləyə bilirik tərcümə etdiklərimizi yetirək. Son mən briefingi var idi Dünya Səhiyyə Təşkilatının ki, indiyə qədər nələr bu birini, nələr deyərlər aydınlaşıb ki, yaxşıdır görünməsi, nələr fəqət şayə ya deyərlər yayılmış elə sözlər idi ki, təsdiqlənmədilər. Bir özə Türk Qadınlar Mərkəzi bizim bir də bir saytımız orada yaymışdır. Hər halda bu çox dəyərli bir işdir. Vətəndaşların bildiyi çox ehtiyaclar var. İndi mənim ixtisasıma qayıtdıqda bunu deyə bilərəm ki, təbii fəlakətlər baş verəndə, indi hələ bir pandemik, əvvəl deyərlər endemik olub, sonra deyərlər epidemik olub, indi pandemik, yəni bütün dünyaya yayılıb. Tək bu yox, hər hansı bir təbii fəlakət, sel, zəlzələ, nə bilim, buna bənzər bir fəlakətlərdə insanlar təbii ki, vahiməyə, istiraba, anxietydir, ingilis sözü ona kapanırlar və bu orqanizmin çox təbii reaksiyasıdır. Ona görə biz ümumiyyətlə hər bir vahəməni patolojik, yəni xəstəlik bir nişanəsi ya simptomu ya deyərlər simbolu tanımırıq. Əslində biz qorxmamız ya vahiməyə kapanmamız bizim varlığımızı yer üzündə davam etdirən bir mexanizmdir. Siz düşünün, meşənin ortasında gedirsiniz, qabağınıza birdən bir vəhşi bir heyvan çıxır, sizdə nə baş verir? O dəqiqə adrenal sistem işə düşür, dil dodağız quruyur, ürəyiniz başlayır döyünməğa, əliyağız başlayır əsməyə. Bunların hamısının illəti budur ki, qan yönətilir gövdədən aşağı ətraflara, yəni ayaqlara doğru və nə olur? Siz heç ağlıza gələ bilməyən bir sürətlə, heç düşünə bilməzdiniz ki, siz həqiqətən bu sürətlə qaça bilərsiniz, qaçırsınız ki, o kriz ya qorxu vəziyyətdən özünüzü qurtarasınız. Zaten o mexanizm ölməsəydi, insan qorxmasaydı, dayanardı hər bir riskin, təhlükənin qabağında və çoxdandır bizim nəslimiz yer üzündən yox olub getmişdir. Bu heyvanlarda da var bilirsiniz ki, birdən bir vəhşi şirin, məsələn, bir ceyran sürüsünün ortasına hətta yaxınlaşması belə hamısında eynən bu reaksiyanı
işe salır. Bu deməli bizim normal orqanizmin qoruyucu mexanizmidir. Amma bir də var patolojik qorxucu. Biz onu çox klinikimizdə olaraq rast gəldik. Yəni eşikdə heç bir real bir təhlükə yoxdur əslində. Amma xəstə düşüncələri ilə ya bəzi xatirələri var, ya bir pis travmalar keçidib, yəni ruhsal zərbələr keçidib və onlar bunu rahat buraxmır və eynən sanki elə indi də baş verən bir təhlükə var. O adrenal sistem oyaqdır və onu rahat qoymur. Ürəkdə döyünmədən, əl-ayaq əsmədən, səsinin titrəməsindən və buna bənzər, yəni vahimə və qorxu ya qayğı, məncə Anadolu Türkçəsində ona qayğı deyirlər. İranda türklər çox istirab sözündən istifadə edirlər ki, farsdan keçmə sözdür. Buna qapanır. Bu mərzlər patoloji istirabdan ya vahimədən bizə gəlirlər. Və biz bunlarla çox çalışırıq ki, bunlar nə cür bunu müdiriyyət eləsinlər, yəni nə cür bunu ələ alsınlar ki, yavaş-yavaş vərdiş eləsinlər ki, bundan qurtarsınlar. İndi qayıdaq koronavirusuna. Burada hər iki hal baş verir. Yəni bir var xəstə elə oradan buradan o filmi gördü, nə bilim bu filan kəs bunu dedi, nə bilim qonşumuzda biri dedi belə olacaq. Koronavirusun özəlliyi budur. Yalan bəzi vaxtda abartılı yalan şayə, sanksiya yaratmaq üçün deyilən sözləri eşidir və bundan panik vahim alır. Bir də var ki, həqiqətən də biz bilirik, xəbərlərdən də eşidir, doğrudan da bu virus yayılır. Çoxlu insanlar buna düçar olurlar, həyatların qərbidən var və indi dünyanın heç yüzyılın rast gəldiyi bir müsibətlə dünyayı deməli sarmağa, durmağa və böyük bir nəinki sağlıq proqramına çevrilmişdir, böyük bir iqtisadi, ictimai özəlliklə iqtisadi proqramı. Problemi ki, insanların cüzəranı ilə, məişəti ilə də birbaşa indi əlaqə var ki, bunlar da iflic durumuna gəlirlər. Bunları indi biz nə cür ələ alaq və neyniyaq ki, bu həm demək olar bir real bir təhlükədə eşitdə, həm də dediyimiz kimi yaxşı buna yanaşmasaq, bəzi əlavələri də var ki, bizi eləyə bilər daima mütəmadiyyən, ara vermədən bir panik durumunda saxlasın ki, budur ki, bizə zərəri var və bundan yaşaya bilmək və bunu mütləqa bir cür bir strategilərlə, demək olar, yəni bir metodlarla bundan alıq ki, normal bu vəziyyəti keçidək özəlliklə indiki hamı qapanıb, bağlanıbdır evlərə, ailəmiz, uşaqlarımız, yaşlılar. Evdə bir xəstə var. Bunlarla nə cür kənara gələk ki, bu məsələdən ən yaxşı, ən az zədə ilə çıxmış olaq. Məndən hələ bu qədər. Təşəkkür edirəm, bəli, sizə təkrar dönəcəyik. Mən Mərziyə xanımdan istərdim ki, Mərziyə xanım, ilk öncə mümkün olsa Bakıda, yəni Azərbaycanda ümumiyyətlə, belə desək, koronavirusla bağlı ən son bilgilər, yeni məlumatlar nədən ibarətdir? Məmnuniyyətlə sizdən eşidək. Buyurun, lütfən. Öncəliklə təşəkkür edirəm Cavad bəy və Manaf bəy məni bu verilişə dəvət etdiyiniz üçün. Bakıdan çoxlu-çoxlu sizlərə salamlar göndərirəm və bütün kolleqalarımı salamlayıram. Bakıda hal-hazırda koronavirusla bağlı operativ qərargah yaradılıb və ilk gündən ki, bu koronavirus haqqında ümumdünya səviyyə təşkilatı... Bəli, bizdə bir gecikmə var deyəsən. Buyurun, buyurun, siz davam edin. O gündən bəri, deməli, operativ qərargah yaradılıb və o operativ qərargah bütün qərarları koronavirusla bağlı verir və onun rəsmi saytı var, web saytı var və o web saytda daim Azərbaycandakı ən son vəziyyətlər barədə xəbər verilir və hal-hazırda Azərbaycanda 521 yoluxma halı var, qeyd olunub və 5 ölüm halı qeyd olunub, amma buna bizdə yəni hal-hazırda karantin deməli elan olunub. Hətta ayın 5-dən çox ciddi şəkildə karantin ciddiləşəcək sabahdan yəni. Lakin yəni bu ilk öncə bizdə çox ciddi karantin yəni elan olunmamışdan öncə say az idi. Lakin günü-gündən xəstələrin, yoluxanların sayı çoxaldığı üçün operativ qərargah tərəfindən
belə bir qərar verildi ki, artıq ciddi şəkildə karantin elan olunsun və insanlara hətta bayıra çıxmaq xüsusi rejimlə, xüsusi vaxtla, vaxt qoyulmaqla icazə verilir, xüsusi SMS-lər vasitəsilə. Yəni bu saytı yaranan saytda həmçinin koronavirusla bağlı bütün məlumatları Azərbaycan dilində bizim soydaşlarımız əldə edə bilərlər. Burada həm adi insanlar üçün, həmçinin mütəxəssislər üçün məlumatlar var. Yəni bu sayta daxil olan mən lazım olsa bu linki verərəm. koronavirus.az, koronavirusinfo.az saytıdır və burada bütün xarici, beynəlxalq ən son məlumatları nəzərə alaraq yeni protokolları, yeni guideline-ları nəzərə alaraq ən son məlumatlar tərcümə olunur Azərbaycan dilinə və həkimlərlə paylaşılır. Və istənilən şəxs burada daxil olub, oradan o təlimatları, profilaktika və s. dair təlimatları ala bilər. Və mən bir də bizim psixiatrımızın sözünə qüvvət olaraq istəyirdim deyim ki, yəni xəstəliyi biz bilirik, amma epidemiya var, pandemiya var. Amma bununla yanaşı sağlam insanlarda baş verən bu panika, bu dediyi kimi agitasiya, o çox təsir edir sağlam insanlara və inanın ki, xəstəliklə yanaşı bizə bu məsələ ilə də müraciət edirlər xəstələr, daha doğrusu sağlam insanlar. Çünki ümumi vəziyyətdən onlar da sarsılırlar və qorxuya qapanırlar, panikaya qapanırlar və belə olan şəraitdə adi bizim praktik həkimlərimiz çalışırlar ki, onlara o xəstələr bildiyiniz kimi karantində olan dövrdə xəstələrə də çox vacib olmayan məsələlərlə bağlı bayıra çıxmamağa, xəstəxanaya müraciət etməyə azaltmağı tövsiyə olunub və belə şəkildə, belə şəraitdə biz çalışırıq ki, xəstələrə onlayn konsultasiyalar təşkil eləyək, müxtəlif sosial şəbəkələr vasitəsilə onlara yardım göstərək. Çünki belə xəstələr bəzən gələ bilmir həkimin yanına. Bu şəkildə psixoloqlarla, nevroloqlarla əlaqə saxlayıb danışa bilərlər və həkimlər onları nisbətən sakitləşdirə bilər. Əlbəttə ki, kəskin psixoz hallarında və digər hallarda artıq mütəxəssislərin bu işə qarışması vacibdir. Və mən istəyərdim ki, bu koronavirusla bağlı qeyd edim ki, bizim bütün dünyadan, bütün dünyanın nevroloqları tərəfindən biz əlaqə saxlayırıq, daim əlaqə saxlayırıq və ən son müalicə metodikaları barədə xəbərimiz var, xəbərimiz olur. Yəni soydaşlarımız bütün dünyadan bizə bu xəbərləri verir və hazırda düşünürük ki, ən xəstələrə də tövsiyələrimiz, dinc əhaliyə tövsiyələrimiz bu ola bilər ki, mütləq şəkildə karantin rejimini riayət eləsinlər karantin rejiminə və bu ən çox sosial izolyasiya ilə mümkündür. Yəni daha çox az küçəyə bayıra çıxmaqdan mən bu günləri elə marketə getmişdim və gördüm ki, insanlar çox qarışıq, heç bir məsələn bəzən karantin rejiminə riayət etmirlər və bu çox bizə necə deyirlər, həkim kimi bizə göstərir ki, yoluxma halları daha da çoxalır belə hallarda. Yəni, sıx insanların yığışdığı yerlərdə koronavirus rahatca yoluxma halları çoxalır. Və ona görə maarifləndirmə işləri çox ciddi şəkildə aparılmalıdır. Yəni, biz bunu davamlı şəkildə aparırıq. İnanın ki, bəzi həkimlər hansı ki, birbaşa emergency həkimlərdir, yəni reanimasiyada çalışan həkimlərdir. Onlar birbaşa bu xəstələrin müalicəsi ilə məşğuldur. Amma biz digər həkimlər, hansı ki, praktik poliklinik həkimləri, biz də çalışırıq
öz əməyimizi maariflənməyə sərf eləyək ki, xəstələr daha çox məlumat alsın. Məlumatsızlığın özü xəstələri panikaya sövq edir, insanları panikaya sövq edir. Ona görə çalışırıq ən qısa, düzgün məlumatları çatdıraq ki, onlar da panikaları azalsın, yəni vahimləri azalsın və düzgün hərəkət etsinlər. Çox təşəkkür edirəm doktor Mərziyə xanım. Mən doktor əlbəttə tamaşaçılar üzrlü sayısın bir qədər gecikmə var təsvirdə səsindən, amma əsas söhbətdə eyb yoxdur, səs əladır və soydaşlarımız istifadə edirlər. Doktor Həsən, ümumiyyətlə bu koronavirusun davamından bir iddət əndişələnirdi. Yəni bu nə müddətə davam edə bilər? Və bu kimi pandemiyalara yəni qarşısını almaq üçün daha çox hansı addımlar atılmalıdır? Buyurun lütfən. Öncəliklə hamını salamlayıram buradan, xüsusilə sizə təşəkkür edirəm məni bu proqrama dəvət etdiyiniz üçün. Sağ olun. Eyni zamanda kolleqalarıma və bütün Azərbaycan xalqına salamlayıram buradan. Bəli, bu çox hal-hazırda aktual bir sualdır. Bəs bu virus nə qədər davam edəcək? Bu virusun yəni vaxtının nə qədər davam edəcəyini tam olaraq təəssüf ki, bilmirik. Ancaq müxtəlif modellər hazırlanır, xüsusilə Amerikada. Hal-hazırda daha əvvəlki ölkələrdəki qrafika əsaslanaraq hal-hazırda bir Amerikada xüsusilə model hazırlanıb və o model əsasında yəni təsəvvür edirlər ki, nə qədər müddət davam edəcək bu virus. Və bu virusun müddətinin davam etməyi eyni zamanda hər ölkədə müxtəlif vaxtlarda virus toxumları saçıldığı üçün təbii ki, bu hər ölkədə daha müxtəlif müddətdə davam edəcək. Eyni zamanda hər ölkənin atdığı tədbirlər, ciddi addımlar, tədbirlər bu virusun davamiyyət müddətinə təsir edəcək. Hal-hazırda, misal üçün, Amerika Çindən danışsaq əgər, Çinin ilk virusun tapıldığı gündən etibarən təxminən 1 ay, 2 ay ərzində Çin bunu kontrol altına aldı. Yəni, hal-hazırda Çin demək olar ki, 80 min ilə virusun qarşısını almış oldu və hal-hazırda gündəli sadəcə 50-100 arası yeni xəstələr görülür. Halbuki Azərbaycanda da həmçinin, amma hal-hazırda Azərbaycanda gün-gündən artmaqdadır, henüz zirvəyə çatmadı. Ancaq İtaliya və Amerika kimi ölkələrdə təəssüf ki, bunlar biraz gecikmə olduğu üçün hal-hazırda hələ də virus zirvəyə ulaşmadı. Zirvəyə ulaşmadı Amerikadakı modellərə görə aprel ayının axırına zirvəyə ulaşmağı gözlənilir və bu zirvəyə ulaşdığı zaman təxminən yəni gözlənilən ölüm miqdarı 50 min ilə 200 min arası gözlənilir. Və hal-hazırda Amerikada artıq 300 minə yaxınlaşan miqdardır və miqdarda xəstə var və dünyanın öncədən ən çox yayılan xəstələrindəndir. Bu, ona görə yəni hal-hazırda demək olar ki, əgər bu model düzgündürsə, bir ay ərzində Amerikada zirvəyə çatacaq və ondan sonraki bir ayda aşağıya doğru qrafikdə azalacaq xəstələrin sayı. Yəni, əgər bir rəqəm deyəsi olsaq, yəqin ki, 2-3 ay davam edəcək. Ancaq məsələ ondadır ki, bir hər ölkədə fərqli vaxtlar olacaq. Hər ölkənin zirvəsi fərqli vaxtlar. Məsəl üçün, Çin fevralın əvvəlində zirvəyə ulaşdı. Ancaq Amerika hələ ulaşmayıb, İtaliya hələ ulaşmayıb, bir çox Avropa ölkələri ulaşmayıb. Azərbaycan özü hələ ulaşmayıb. Yəqin ki, bir ay, 2 ay ulaşacaq. Yəni, ondan əlavə olaraq bu birinci dalğadır hələ. Birinci dalğa qurtardıqdan sonra gözlənilir ki, ikinci dalğa yenə gəlsin. Bu, əvvəlki viruslardan bildiyimiz kimi həmişə birinci dalğa gəlir. Bir çox karantin altına alınır və
qarşısı alınır və bir neçə ay sonra ikinci dalga gəlir. Önəmli olan birinci dalğanı təbii ki atlatmaq, ancaq ikinci dalğaya da hazırlıqlı olmaq. Doktor, bu koronavirusun ümumiyyətlə müalicəsi var mı? Təəssüf ki, hal-hazırda ispatlanmış. Özür istəyirəm. Buyurun, bəli. Doktor Manaf, siz deyəsə müdaxilə etmək istədiniz. Buyurun. Mən əvvəldə bunu dedim. Bunu qabağını almaq olmaz. Bir dava yoxdur ki, bunun qabağını alasınız. Bir dənə dava yoxdur ki, əgər o adam ki, virusu tutubdur, ona dərman olunsun. İndi burada neçə nəfərə üstündə işçilər o malariya davaları haqqı verirsiniz, malariyanı düzəltməkdən ötürə. Düşünürsünüz ki, infeksiyonlarda döktürü vardı, o özü götürdü. O fikirəm ki, Kolombiya'da Cornell Üniversitesi'nin adını infeksiyon dizisidir. Okulu hidroklorokin şey, malariya üçündü. O götürdü, o dedi ki, götürenler yaxşı olmuşam. Bəli, özdə təşkilat deyir ki, mümkündür, o adamlar da deyirlər özdə. Mümkündür, o mərəzin öz vəxtini elə düzələcəkdir, bu dava oldu, olmadı. Əgər istəsək, bilək ki, bu davanın əsəri vardı, onu gələk müqayisə eləyək. Yəni. Məsələn, deyək ki, 100 nəfər o davanı götürə, həmən mərəzi var, həmən şərtləri vardı. 100 nəfər məsələn götürməyə. Görək bu nəcr olur. Bəli də o da əzər əxlaqi eləmə olmaz. Yəni bir iddiyə verəsən, bir iddiyə verməyəsən. Hələ o da mümkün deyil. Ondan sonra vaksindəki üstündə işçilər, tamam dünyada işçilər, xüsusən Amerikada. Bu da deyirlər 6 aya, 13 aya. Bəli, mən qahane işmişəm ki, şahid 3 aya da yazsınlar. Bu cür deyirlər. Bunların fəqət zaten ki eləyəsən ki, bu mərəzi tutmayasan, indi bu şeylərdir ki, söhbətin adıqda ki, qarantin eləyəsən özü, ondan sonra əlivi yuvasan, ondan sonra səhələsən ki, uzaq olasan, 2 metr fasən ola o adamlardan ki, eşi çölə çıxırsan. Ondan sonra ayrı bir dərman, o cür bir şey yoxdur. Aydındır, doktor Həsən, buyurun, lütfən sizə davam edin. Bəli, doktor Mənəvinin qüvvət ilə hal-hazırda təəssüf ki, bunun müalicəsi yoxdur. Ancaq bir neçə təqiqatlar hal-hazırda davam edir. Dediyi kimi, doktor Mənəvin hidroksiklorokin malariya dərmanıdır. Ancaq bəzi təqiqatlar göstərib ki, xüsusilə heyvanlar üzərində bəs hidroksiklorokin və klorokin virusun ağciyər hüceyrəsinin girişinin qarşısını alır və beləcə virusun yayılmasına və müalicəsində təsirli olur. Təəssüf ki, bu kimi dərmanların təsirini göstərmək üçün bunu minlərcə xəstə üzərində sınanmalıdır və istifadə edən və etməyən xəstələr arasında fərqin olub-olmadığını müşahidə eləmək lazımdır. Hal-hazırda təəssüf ki, bunlar sadəcə onlarca və yüzlərcə xəstə üzərindədir və kifayət qədər təhqiqat əlimizdə yoxdur bunun təsirli olmadığını demək üçün. Onunla əlavə olaraq, konvalesent dediyimiz bir müalicə var ki, bu xəstəliyə yoluxub və sağalmış xəstələrin serumunu alıb xəstə olan şəxslərə verməkdir. Bu necə işləyir? Yəni, bu virusa yoluxub sağalmış insanların immuniteti qanda xüsusi zülallar, antibody dediyimiz zülallar ifraz edir və bunlar serumda olur. Və bu zülallar, bu antibodylər o virusu tanımağa kömək edir. Və xəstələnmiş şəxsə o zülalları verdiyiniz zaman o zülallar gedib virusu tapır, üzərinə qaplayır və bədən immun sistem onu tanımağa kömək eləyir və öldürməyə. Və bu, eyni zamanda bu müalicə yöntəmi də hal-hazırda təhqiqatlar davam edir bunun üçün. Bir başqa yöntəm də
Təbii ki, peyvənddir. Peyvənd də normal iki növ peyvənd var. Bir, mikrobun, bakteriya və ya virusun gücü zəiflədilmişdir versiyasıdır. İnsana, məsəl üçün, qızılca peyvəndi belədir. İnsan vücuduna verirsən, virus, qızılca virusu gücü zəiflədilmiş vücuda verirsən, vücud ona qarşı immunitet yaradır. İkinci növ isə virus və ya bakteriyanı parçalayıb parçacıqları bədənə verirsiniz. Bu da, məsəl üçün, göy öskürək virusu kimi. Hal-hazırda bu COVID-19, COVID-19 virusunun bir peyvəndini heyvanlar üzərində yoxlayıblar. Təəssüf ki, gözlənilən təsirdən tam tərs bir təsir nəticə əldə edilir. Yəni, virusun bədən immuniteti tanımaq yerinə xəstəliyə səbəb olur. Və bunun haqqında hal-hazırda araşdırmalar davam edir ki, bunun tam olaraq mexanizması anlaşılmayıb. Ancaq bu kimi hallar başqa peyvəndlərdə də olub və bunun səbəbi tapılıb və peyvəndlər düzəldilib. O yüzden bu peyvəndlərin tam olaraq hazırlanması yəqin ki, gözlənilən 10-15 ay, bəlkə tezləşdirsələr 6 aya qədər vaxt çəkər. Zaman aparır. Və bir başqa... Yəni, buyurun mən. Buyurun, əgər davam edirsinizsə, buyurun, doktor. Bir başqa, yəni, müalicə yöntəmləri yoxlanıb, ancaq təsiri olmayıb. Onlardan biri də Lopinavir, HIV dərmanı və Remdesivir də hal-hazırda təhqiqatlar üzrə davam edir. Aydın, təşəkkür edirəm. Mən sadəcə bizim tamaşaçıların diqqətinə çatdırıram ki, təsvirdə, yəni qonaqlarımızın görüntüsündə bir delay var, bir gecikmə var. Onu sizdən deyil, yəni siz kompüterinizi və yaxud telefonunuzu çox şey eləməyin ki, problem bizdədir. Yeni başlamışıq, təbii ki, bu texniki problemlərdir. Zaman-zaman bunları biz çalışacaq ki, həll edək. Əsas odur ki, doktorların söhbətləri, danışıqları, səsləri eyni zamanda sizlərə təqdim olunur. Ən önəmlisi, yəni, budur. Mən istərdim ki, təkrar doktor Simin xanıma dönmək istərdim ki, doktor, bu koronavirus deyilən... Yəni, bu aya psixoloji hər hansı bir pozuntiya, istər fərdi psixoloji pozuntu olsun, ya da ki, istər yəni, sosial zəmində, indi ya da ki, gələcəkdə hər hansı bir təsir qoya bilərmi? Məmnuniyyətlə bu barədə sizdən eşitmək istərdik, doktor. Buyurun, Simin xanım. Əgər düşünürsünüz ki, bu virusun özü birbaşa, yəni, ya... hormon sinir sistemi deyərlər yoluna bir mənfi təsiri var. Açıq deməliyəm ki, mənim bildiyim qədər ilə elə deyil. Yəni viruslar, bakterilər, bu da koronavirus yeni bir virusdur. Çox yuxarı tənəffüs yollarının virusları koronavirus olaraq, yəni bunların o çıxıntıları ki var başlarında o formasına görə ki, mikroskopun altında görünəndə bunlar koronavirus ilə taca bənzər bir formaları var. Belə adlanır. Bu da onun əməkdaşımın dediyi kimi 200 forması var. Bu da onun formalarından biridir, amma yeni formasıdır. Və döktür Seydər Əbiyin də dediyi kimi bu vəhşi heyvanlardan insana keçib deyə deyərlə öz qonaqçısını tanıya bilmir. Sanki bizim vücudumuz da vəhşi heyvandır deyə bizimlə əməl eləyir. Əslində vəhşi heyvanları onları öldürmür. Onlar da qrip kimi, soyuq dəymə kimi tutulurlar, yaxşılaşırlar. Amma bu bizimlə hələ inteqrə ya adaptə olmayıbdır. Və bu cür düşünürlər. Bunda yeni mutasiyonlar baş verməlidir yavaş-yavaş və bu virusun özünə də yaxşı dəyər ki, çox hallar ya 2% hallarda ölümə gətirib. Cavabımız bu olur ki, virus özü, nə bu virus, nə başqa viruslar psixi qalıcı virüslara gələcəkdə ya indi gətirib çıxartmır. Bu bir xəstəlikdir ki, gördüyünüz kimi nə yaxşı çoxları tutulanlar sağalırlar və təəssüflə həyatlarını itirənlər də var. Amma bu dövrdə ki, bu virus hələ tanınmayıbdır və ona qarşı nə bir peyvənd və dediyim kimi nə önərilibdir doktorlarımız, əməkdaşlarımız da saydılar. Hətta bu
Ebola virusunda da işlenmiş bir derman var idi dediler, bəlkə o işlənə, amma tam zərərli də çıxdı, bəlli oldu. Dünya Sağlamlıq Təşkilatının məlumatına görə bura qədər heç bir dərmanı yoxdur. Peyvənd də tapılsa da 12 ay ta 18 aya qədərdir bunun marşidə sürülməsi çəkə bilər. Ona çox ümidimizi bağlaya bilmərik. Amma başqa simptomları dinləndirən, yəni deyirlər o oksigen faiz qanda düşəndə görürsünüz ki, o oksigen cihazlarına bağlayırlar və bu çox həyat qurtaran bir cihazdır ki, əslində bunun azlığıdır ki, çox ölümlərə səbəb olur. Yəni problem budur ki, dünya buna hazır deyirdi və bu virusun yoluxucu olmağı o qədər sürətləndi ki, çox adam eyni zamanda xəstələnir. Yəni xəstəxanaların yetərli qədər imkanları yoxdur hamını qəbul eləsin. Əgər yavaş-yavaş hərəmiz növbə ilə xəstələnsək, yəni bu qədər itki və ölüm olmaz. Bunu da bir almanlı professor çox bilimsəl bir şəkildə ortaya qoydu və çox da doğru olduğu da bilin. Hətta ən zəngin, ən deyərlər varlı ölkələr də yoxsul ölkələrlə bərabər bunun qabağında deməli diz çöküblə bura qədər, ona görə ki, heç kəs bu epidemiyanı bu formada pandemiyaya dönüşməsini düşünə bilməzdi. Amma psixi problemlər niyə ortaya gəlir? Bu virusu tanımadığımız üçün hamıya iki tövsiyə, iki ən böyük tövsiyə. Yəni, özünüzü təcrid edin, izolasyon deyirlər, izole etməlisiniz. Lazım olmadığı halda eşiyə çıxmamalısınız. Alışveriş də varsa, əgər ailədən bir nəfər gəlsin, başarsalar bir neçə həftəlik bir alışveriş eləsinlər ki, mağaza dükanlarda və deməli bu yemək qida maddələri ilə də çox əlaqədə olmasınlar. Bu da olduğu qədər səliqənlə doktorumuzun da buyurduğu kimi alınsın, gətirsin qarajda bir yerdə qoyursun, bir iki gün orada qalsın. Tüm viruslar, bakterilər kimi deyirlər. Viruslar əslində asılıdırlar qonaqçı, yəni o bir ikinci şəxsin hücrələrindən asılıdırlar ki, orada yaşasınlar. Canlı insanlardan ya canlı heyvanlardan kənarda viruslar ölümə məhkumdurlar və 4 saatdan bəzi üzeylərdə ta 3-4 günə qədər bəlli olubdur ki, onlar yaşaya bilərlər. Yoluxma yollarda, havadancı yollarındandır ki, indi deyirlər. Çox arz hallarda təsbit olub ki, aerozol da ola bilər, yəni hava partikellərinə, yəni hissəciklərinə də yapışa bilərlər. Ona görə indi yavaş-yavaş deyirlər, bəlkə hamının maska taxması yaxşıdır və Dünya Səhiyyə Təşkilatı bu üstdə, bu məsələnin üstündə işləyir. Ona yoxdur bu virusa görə. İki yolumuz var. Özümüzü təcrid edək ailədə, karantinə qoyaq özümüzü və bir də başardığımız qədər əllərimizi yuyaq. Çünki virusun iki hissəsi var. Bir o DNA ya RNA, yəni o deməli o zəncir ki, əsas onun əməl eləyən və kodları və cinləri oradadır. Odur və bunu bir də əhatə eləyən bir proteindən ulaşmış bir kapsülü var. O kapsül protein məsələn 57 dərəcə hərarətdə yox olar. Yəni qaynada bilsəz bir şeyi siz aydın, yəni əmin ola bilərsiniz ki, dərhal orada virus ölür və onu yeməkdə yiyə bilərsiniz qaynadandan sonra. Ya eşikdə dediyim kimi 3 saat, 4 saatdan sonra o protein eyni ət kimi ki, eşikdə qalıb xarab olubdur və virus da ölümə məhkumdur buna görə ki, alkol və sabun tez bunu da dezinfeksiya edir. Yəni ona görə deyirlər 40 saniyə ya hətta 1 dəqiqə əlləri yuyanda sabun dezinfeksiya edici o deyirlər o qəlyayı ya bir var asid, bir də var qəlya forması qəlyası. Proteini dağıdır. Bu iki haldan sonra bizim bura qədər heç bir yol yoxumuzdur bu virusdan qorunmağa. Problem, psixi problemlər onda ortaya gəlir ki, insanlar vərdiş elədiyi gündən gündəliklərindən təcrid olurlar, evdə durmalıdırlar, işdən qalırlar. Bu iki halda onlara psixi problemlər gətirir. Bir neçə nəsil görürsüz, nənə, evlad, uşaq, hərəsinin bir tələbləri var. Onlar sığıblar bir dama, ya böyük ya bir kiçik ev. Fərqi yoxdur hər halda. Bir uşağın hələ evdə bir xəstə də əyi var, yaşlı nənə, yaşlı baba.
bir uşaqda oynamağa ehtiyacı var və insanlar tez bir-birlərlə toquşurlar və bu istər-istəməz bir psixi durum yaradır. Və buna əlavə olaraq bu ki xəstəliyə tutula bilərəm, gələn xəbərlərdən, nə bilim, oradan-burdan hamının indi əlində mobil o filmi açım, bu məlumatı açım, çoxlu şayiələrdən dolayı və təbii ki insanda da bu normal bir aksiyadır. Mən də ölə bilərəm, mən də tutula bilərəm. Buna bu da özü bir həman istirab, yəni adrenalin hormonunun bədəndə artmasını çoxadır. Bunun artması da çox psixi durumlara toleransın çox azalmasına yetirir. Yəni bizəyə normal şəraitdə çox dözümümüz çox idi, çox deməli mənfi, bizə qarşı deyilən sözləri çox yaxşı dözərdik, zamana buraxardıq ki, özü həll eləsin. Diskurslar çox qısa olardı, daha gətirir uzatmağa və bizim kültürümüzdə nə yazdıq ki, mən həm Qüzey Azərbaycandan, həm Güney Azərbaycandan ümumiyyətlə gəldiyim o dünyanın o bölgəsindəyim ki, uşaqlara təəssüflə bizim verdiyimiz disiplin qorxuya əsasdır, məlumata əsas deyil, hörmətə əsas deyil. Uşağı qorxuduruq və bunu məcbur edirik ki, disiplini riayət eləsin, sakit ol, görmüşsən işte koronavirus var, nə bilim görmüşsən nənə xəstədir, onu at kənara, buradan səs çıxartma və başardığımız qədər uşaqları dəstəkləmək əvəzinə onları yüklürük. Bu hər tək-tək insanların hərəsinin dediyim kimi fərqli ehtiyacları var, hər nəslin ki bir yerdə yaşayırlar ehtiyacları var, bunların üstünə gedir. Ona görə mən bilirəm ki, mən burada verdiyim metodlar ki, beləncə bir şəraiti nə cür müdiriyyət edək, ya nə cür ələ alaq, ki az zədələrlə, az ətinə bu devranı çiç keçididir. Əməkdaşlarımız dediyi kimi virusdan bir deyri var, gələr keçər. Və tarix də göstərdi 1918-də İspaniyada buna oxşar bir virus olub deyir. İndi o zaman gəldi keçdi və insanlıq qurtardı. Bu zaman mı qurtarmayacaq? Yəni indi nə qədər də ki tibbdə və elmdə daha qabağa gəlmişik. Yox. Bu çeşməlidir. Amma nə formada bunu ələ alaq, nə cür ondan yanaşaq? Özümüzü necə aparaq, xüsusilə dediyim kimi, gələn nəsl, bizim gələcəyimiz uşaqlar bundan az zədə ilə ortadan çıxsınlar. Uşaqlar bizim dediyimizə inanmazlar. Heç nə yoxdur, qorxma, otorda buna inanmazlar. Uşaqlar bizim reaksiyalarımıza, bizim üz mimikimiza, ata ana anıya nə deyir, ana mobildə nə oxudu, telefonunda nə oxudu, nənə soruşdu, baba nə çox diqqət edirlər. Ona görə diqqət eləsəz, İtaliyada İnsanlar məsələn çıxdılar balkonlara oxumağa, nə bilim biri gitara çalmağa, əl çalmağa, əl eləməğa qonşudan qonşuya bir-birlərinə. Bunlar çoxusu uşaq psixologiyasına dayanır. Uşaqlar bunu deyənlər o şeyi alırlar artıq. Bu təsdiq olundu. Deməli ölümcül bir məsələ burada varsa, ölümcülün məsələsi varsa, anam məsələn opera oxumazdı balkonda. Bu uşaqlara görədir. Biz davranışlarımızla uşaqlara bu güvəni verməliyik ki, bu keçməlidir. Və başardığımız dözümümüzü, uşaqların tələbatını, ondakı sığışıblar, məktəbə getmirlər, top oynamağa izinləri yoxdur. Bunları başa düşməliyik və başardığımız qədər anlayışla uşaqlara davranmalıyıq. Sonra burada yuxunun çox önəmi var. Yuxu pozğunluqları həm bu vahimənin özündən dolayı və həm də insan o vaxt ki eşikdədir və təmiz hava alır, aktiv olur, evə gəldikdə normal fiziki yorğunluğu var, yatağa gedir və yuxuya da gedir. Amma bu mütəmadiyən həm adrenalinin yüksək olması, həm evdə qalması və o fiziki fəaliyyətin azalması yuxu pozğunluqlarına da gətirir, çıxadır. Bu çox önəmlidir. Ona görə ki, yuxu təkcə o dər ki, biz yatanda dincəlirik. Beynin deməli hücrələrinin arasında o qədər dəyişiklər, metabolik dəyişiklər o ki, bunlar ancaq yuxuda təmizlənir. Yuxu hicəninə də çox diqqət eləməliyik. Çox sağ olun, doktor Simin xanım. Mən təşəkkür edirəm sizə bu ətraflı bilgilərə görə. Hərə digər doktorlarımız bir dəqiqə zamanımız var. Sadəcə tövsiyələriniz, bu vaxtımız qaldı. Mərziyə xanım, siz bayaqları biraz işarə etdiniz, amma yenə də bir dəqiqə zamanınız var ki, nə tövsiyə edərdiniz ümumiyyətlə koronavirusa yoluxmamaq üçün? Buyurun, lütfən, siz eşidək. Mən bir əlavə də eləmək istəyirdim. Buyurun, bəli. Doktorumuz qeyd etdi ki, müxtəlif vaksinlər istifadə olunur və dünyada bu dəqiqə yeni bir istiqamət əmələ gəlib. Bu
bildiğimiz vərəmə qarşı olan vaksin BCG, o da istifadə, onu yəni vurulan insanlarda sanki immunitet daha fərqli reaksiya verir. Belə yeni tədqiqatlar ortaya çıxıb, statistik məlumatlar ortaya çıxıb və inşallah gözləyək ki, bunun sonucu necə olacaq. Əgər bu doğrudan da effektiv olsa, bu vaksini də tətbiq eləyəcəklər. Bu bir məlumat. İkinci məlumat odur ki, nevroloji, biz psixi təzahürlərdən danışdıq, amma COVID-19'un nevroloji xəstəlikləri də yaratması son dönəmdə ortaya çıxıb. Yəni bu ensefalitdir, meningitdir, insultdur, yəni strok yarada bilir və bu çox müxtəlif ştamların müxtəlif yöndə özünü biruzə verməsi ilə bağlıdır. Və ona görə davamlı tədqiqatlar aparılır və biz də bilmirik ki, bu xəstəliyin sonucu hara gətirib çıxaracaq. Yəni, gözləyirik mütəxəssislərin cavablarını. Və tövsiyələrim nə ola bilər? Yenə də deyirəm, karantin rejimini səbirlə gözləmək, evdə qalmaq, yəni sosial izolyasiya eləmək ən vacib, ən mühüm budur. Yəni, şəxsi gigiyena əlbəttə ki, vacibdir, amma sosial izolyasiya bizə daha ciddi, yəni virusun qarşısını almaq üçün daha kömək olacaq, nəinki sosial şəxsi gigiyena. Mən bunu tövsiyə edərdim ki, insanlar səbirlə bu müddəti gözləsinlər. Çox sağ olun. Doktor Həsən, buyurun sizin tövsiyələrinizi. Bütün tövsiyələrə qoşuluram. Sadəcə bunu əlavə etmək istəyərdim ki, daha insanlar daha yaxşı anlasınlar deyə. Əgər ideal yöntəm bu virusun nəslini kəsmək üçün ideal yöntəm tüm dünya ölkələrinin, tüm dünya xalqının, tüm insanların bircə qərar alıb, əgər 2 həftə heç kim evindən çıxmasa, bu virus ortadan qalxacaq. Yəni bunu sadəcə olaraq təəssüf ki, bu qədər ideal bir yöntəm mümkün deyil. Ancaq hal-hazırda olunan ciddi karantin, evdə qalma, hijyena yöntəmləri bu virusun qarşısını almağını ciddi bir şəkildə azaldır. O yüzden hijyena, əl yuma, karantin, evdə qalmaq, insanların bunu ciddi almağı, bunu zarafat eləməməkləri, yəni bu ölümə qədər götürən bir xəstəlikdir. Ciddiyə alıb, evdə qalıb, dedi doktor Məzi xanım dediyi kimi, bu işi səbirlə qutarmağını gözləməkdir. Çox təşəkkürlər. Bəli, doktor Manaf Seyid. Buyurun, lütfən. Mən də qarşı bu yoldaşlarımıza, məxsusən mən çox faydalandım xanım Döşür Simin səbri və Mərziyə xanımla və Döşür Həsənlən. Fəqət dediği kimi qərənti ondan sonra biz eləyə bilirsək ki, 2 həftə ya ondan çox evdə qala bilək, o münhəni ki, o xətt ki gedir yuxarıya beləsinə, eləyə bilirik o xətti beləsi geçsə adamların ki, teydatları çoxalır, onu eləyə bilirik aşağıya gətirir. Bu ki, hamısı da yaxşıdır ki, evdə qala bilirsək yaxşıdır. Əgər işə də çıxsaq, 2 metr fasiləmiz ola, bəzi xan deyən kimi ki, hatta o groşerdə hatta adamlar bir-birə çox yaxınlaşırlar. Xanım Döşür Səbri demiş ki, mən mask olmağı yaxşıdır ki, həmi o tutanı mask vursun, həmi də ki, bu adam ki, tutmayıb. Yəni, bu maskilə hamı vura, nəyin ki, fəqət bir qismət vura. Sün mask o qədər əsəri olmaz, əgər bir teydat bir də vura, bir də o maskı vurmayalar. Çox sağ olun, doktor və özəlliklə, yəni mən hamınıza təşəkkür edirəm. Bir qədər yenə də deyirəm ki, üzrünüzü gərək sayəsiz ki, bizdə bir problem yaşadıq, yəni səs və təsvir problemlər araya gəldi. Ya zaman-zaman bunları həll edəcək. Mən bir daha xatırlatmaq istərdim ki, Norveçdən doktor Simin xanım Səbri, Bakıdan, yəni Bakı şəhərindən Mərziyə xanım Məmmədova və eyni zamanda Merlənddən doktor Həsən, İmanlı Mişiqandan doktor Manaf Səid.
Mən hər dördünüzə çox sağ ol deyirəm və dəyərli bu bilgilər üçün sağ olasınız. Eyni zamanda tamaşaçılarımız da biz YouTube'da da problemimiz oldu təbii ki bu dedim yeni başlamışıq bir sıra internet falan bir sıra yəni müşkülləri var. Ona görə də zaman zaman biz bunları həll edəcəyik yəqin ki. Mən burada yəni verilişimiz sona çatır. Canlı verilişimiz təşəkkür edirik. Sadəcə bir musiqi sizlərə təqdim edirik. Musiqidən sonra təbii ki Facebook'dan da yayınımız dayanacaq. Buyurun bərabər bu musiqini seyr edək. Buyurun.